İngilis dilini öyrənmək bitməyən bir prosesdir fikri doğru da əslində. Hətta öz dilimizi belə tam bilmirik, hələ də nələrsə öyrənirik. Amma bu fikir dilə öyrənənlər üçün stress yarada bilər. Çünki bu fikir qeyri-müəyyənlik hissinə səbəb olar. Nə zaman öyrənəcəm? Neçə ay öyrənə bilərəm? Bunu soruşmağın da təsadüfi deyil, çünki beynimiz bir şeyi bir nöqtədə başlayıb, digər nöqtədə bitirmək istəyir. Nə isə tamamlamaq, tik qoymaq hissini yaşamaq istəyir. Buna görə də bunlar üzərində düşün. Biz dili addım-addım öyrənirik. Məqsədlərini spesifikləşdir. Bir video götür, içindəki ifadələri, qrammatik strukturları yaxşı ifadə eləməyi öyrən. Təkrar-təkrar bax Və sonunda də ki, bu videoya artıq tam başa düşəcək şəkildə baxa bilərəm. Mövzu ilə bağlı bütün ifadələri bilirəm, tətbiq edə bilərəm. Sonra digər mövzuda başqa videoya keç. Necə prosesin kontrolun altında olduğunu görəcəksən və bu sənə bir rahatlıq verəcək. Ələklə də növbəti etapa keçmək üçün motivasiya verəcək.